Sevgili izleyicilerimiz, Azerbaycan'da telekomünikasyon ve inşaat şirketi anlamında önemli projelere imza atan Kartal İnşaat'tayız. Yanımızda da şirketimizin direktör, aynı zamanda da kurucusu Mehmetov Şahin Beyefendi var. Nasılsınız öncelikle? Teşekkür ederim. Benim adım Şahin, soyadım Mammadov. Kartal firmasının sahibi ve direktörüyüm. Peki. Efendim, sizleri tanıdık. Biraz da şirketimizi tanıyalım. Ne zaman kuruldu? Bugünlere nasıl geldi? Ben söyleyeyim ki Sumgayit şehrinde ilk özel sektör açan şirket ben olmuşam. Bu haradasa 91. illere təsadüf edir. Yəni biz Kartal İnşaat şirkəti olaraq ancaq deyək ki çevrədə 2006-cı ildən daha aktiv fəaliyyətə keçmişik. 91'de altyapısını oluşturduğunuz aslında 2000'li yıllarda da şirketiniz daha da aktif hale geldi. Peki neler yapıyor şirketimiz? Şöyle bir detaylandıralım. Bizim şirket yani telekomünikasiya obyektlerinin, radar sistemlerinin ve hərbi obyektlerin ve xüsusi təyinatlı obyektlerin ikincisiyle ixtisaslaşmış bir şirkettir. Bizde bir 250 kişiye yakın insan çalışır. Yani Azerbaycan'da deyək ki 3 mobil operator var: Baxil, Azerfon ve Azersil. Bunların baza stansiyalarını, radio quraşdırma işlerini Kartal tikinti firması yerine getirdi. Yani bu mobil operatorlarla birlikte biz rabitəni yeni bir müasir mərhələyə getirməyə nail olduq. Başka bir örnek söyleyeyim. Biz Xəzər dənizinin sahilləri boyunca, eləcə də Xəzər dənizi adalarında radar sistemleri tikdik ki, bu sistemlerin köməkliyle Azərbaycanın sektoru, Xəzərin Azərbaycan sektoru tam nəzarətdə saxlanılır. Evet. Bir signalları dövlət müvafiq dövlət qurumlara ötürürük. Yəni dövlət qurumlarla ciddi bir əməkdaşlıq şəklində bu vacib layihənin də ötəsindən gəlirik. İletişim çağımızın en önemli sektörlerinden bir tanesi. Siz de onlara hizmet ediyorsunuz, şebeke sistemleri kuruyorsunuz. Azerbaycan'ın bütün güvenlik sistemleri de sizin tarafınızdan yapılıyor. Tam böyle söylemek biraz deyək ki, uygun olmaz. Yani Kartal tikinti firması da bu sahada öz sözünü demiş ve büyük payı olan şirketlerden biridir. Ve indiki dövrdə də biz yani hem bu faaliyetimizi devamlı olarak inkişaf ettirik. Digər büyük önemli layihədə biz Azerbaycan gazının Türkiye üzerinden Avropaya ixracı layihəsi, TANAP layihəsi deyirik biz buna. Bu layihə çerçevesinde biz hem Türkiye'de hem Gürcistan'da hem Azerbaycan'da telekomünikasyon işlerini görürük. Bu layihəmiz de uğurla devam edir. Şimdi Türk-Azeri ilişkilerini güçlendiren bir de TANAP projemiz var aynı zamanda. Bu projenin belirli başlı ölçeğinde de siz yer aldınız. Bundan bahseder misiniz bizlere lütfen? Tabii ki bu TANAP layihəsi Azerbaycan için çok önemli bir layihə. Yani bizim Şahdəniz projesi üzere Xəzərdən çıkan qazı biz Türkiye üzerinden Avropaya ixrac etmək layihəsidir. Çok önemli budur ki, Azerbaycan şirketleri de, yerli Azerbaycan şirketleri de bu projede iş sipariş alır. Kartal İnşaat olarak da biz hem Türkiye'de, ərazisinde, hem Gürcistan hem Azerbaycan arasında bu işin telekomünikasyon kısmını yapırıq ve çok gurur verici haldır ki, bu projede biz de yer alabilir. Evet, bizler de çok mutluyuz bununla ilgili olarak. Sizlerle bu şekilde çalıştığımız, tanıştığımız için. Diğer projelerinizden de bahsedelim. İnşaat anlamında ne gibi projeler üretiyorsunuz? İnşaat anlamında tabii ki biz veya söylediğim gibi çok vacib obyektlerin tikintisiyle bize havalanır. Mesela ötən il biz çok güzel bir tikintini xüsusi dövlət mühafizə xidməti üçün yeni bir inzibati binanı tikdik. Həm mimarlıq açısından, həm deyək ki, bunun təhlükəsiz sistemləri baxımından çok güzel bir bina oldu. Və digər bir konuda da, yəni firmanın adından da göründüyü kimi Kartal İnşaat, yəni biz əsasən yüksəklikdə yerinə yetirilən işləri görürük. Deyək ki, sokarın hündür qüllələrinin təmirini və yaxud deyək ki, dəniz platformalarında olan çətin qurğuların təmirini və bu işləri davamlı olarak bizim şirket yapır ve düşünürüm ki firmanın adına layık hündürlükte işlerini yüksek seviyede yerine getirmek kapasitesine malikdir. Aynı zamanda
telekomünikasyon anlamında sizin yapmış olduğunuz çok güzel projeler var. Başka bir büyük telekomünikasyon şirketiyle ortaklaşa yaptığınız bir çalışma ve gizli tutulan bir çalışma aynı zamanda, öyle değil mi? Yox, təbii ki, sağlam rəqabətdə bir gizlədəcək bir şey yox. Bizdən başqa digər şirkətlər də bu sektorda çalışır. Önəmli olan kimin daha keyfiyyətli xidmət verməsi, önəmli olan kimin daha, deyək ki, qısa müddətdə və keyfiyyətli iş görməyi. Təbii ki, keyfiyyətli şirkət daha çox iş sifariş alır və bu deyək ki, önəmə çıxır. Ancaq şirkətin daim yüksəkdə olması üçün bir faktor da var ki, sən gərək öz biliklərini, öz elemanlarının biliklerini daim təkmilləşdirməyə çalışırsan, təhsil verəsən, xaricdə təhsil almağını sağlayasan. Siz bunu söylədiyiniz səbəblərdən biri odur ki, biz məsələn bizim şirkətdə çalışanların çoxu Türkiyənin Qabaqçıl Universitetini bitirmiş və bu arada bizim şirkətlərdə çalışırlar və bu bizim işimizə çox yarayır. Evet. Və düşünürəm ki, düzgün kadr seçimi, düzgün texnologiya tətbiq etmək şirkətin uğurlarından əsasıdır. Siz teknolojiyi de yakından takip etmek zorundasınız. Onlara göre kendinizi güncelliyorsunuz her daim. Tabii ki bugün bu bazarda yer almak için en masif teknolojiyi elde etmelisin ki senin təklifin xidmət alıcısını tapsın, diğerlerin verdiği xidmətdən daha üstün olsun. Biz tabii ki bu siyasetle daima en masif teknolojiyi elde edip onu Azerbaycan'da tətbiq etmek için çaba sərf edirik ve işlerimizi bu yönünde vururuz. Azerbaycan'ın her yerine de hitap edebiliyorsunuz. Tabii ki bizim kurduğumuz sistemler bütün Azerbaycan'ı əhatə edir ve tabii bu tek bizim uğurumuz değil. Yani dediğim gibi bu hem siparişçi şirketlerin de bizim birlikte bu uğurlu sayılabilir ki onlar da bu seçime üstünlük verir, bu müasir teknolojiyi kabul edir ve bunu respublikada yaymasında maraqlı olurlar. Tabii ki biz de buradan iş siparişi alıp faydalanırız. Türkiye ve Azerbaycan olarak ikili ilişkileriniz de çok kuvvetli sizlerin. Bunlar üzerine de yapmış olduğunuz çalışmalar var zaten. Ben bunu söyleyeyim ki, yani Azerbaycan inşaat sektorunda, ümumiyyətlə belə bir desək ki, Azerbaycan şirkətlərinin inkişafında Türk şirkətlərinin, Türk iş adamlarının rolu danılmazdır. Yani biz beynəlxalq standartla, müasir standartla tikindiyini ilk öncə Sovetlər dönemində Türk şirkətlərindən öyrəndik. Və biz indi də davamlı əlaqələrimiz var. Mən bir örnək söyləyim. Ankara'da bir MİTAŞ şirkəti var. Telekomünikasyon qüllələrini istehsal edir. Artıq bir 20 ilə yaxın ki biz bu şirkətlə çox uğurlu əməkdaşlıq edirik. Yəni bizim tikdiyimiz sündür qüllələri biz Ankara'da MİTAŞ şirkətindən alırıq. Belə şirkətlər çox və düşünürəm ki bu əməkdaşlıq ümumiyyətlə bax belə bir fəlsəfə var. Bir millət, iki dövlət. Bu millət, bir millət, iki dövlət fəlsəfəsi çox böyük anlamda özəl sektora da yansımış və düşünürəm ki bu siyasəti davam etdirməli və bu siyasət hələ uzun illər boyu həm millətin, həm iki dövlətin işinə yarayacaq. Evet, kesinlikle öyle olacak ve ilerleyen zamanlarda da bu irtibatımız daha da kuvvetlenecektir diye düşünüyorum. Peki sizin ilerleyen zamanlardaki hedeflerinizde neler var şirket olarak? Tabii ki biz şirket olarak yani geleceğe bakırız. Daha mükemmel texnologiyalara, BP şirkətinin artıq 20 ildir ki birbaşa kontraktırıyıq və biz BP şirkətində daha iri sifarişlər almağı hədəfləyirik. Yəni, əvvəl bu işlərlə xarici şirkətlər məşğul olurdu. İndi artıq biz o kapasiteyə gəlmişik ki, xarici şirkətlərin gördüyü işi biz böyük anlamda artıq biz bir görmək imkanına malikik və BP ilə Azərbaycan dövləti arasında yeni bu müqavilənin imzalanması yeni bir dönəmə oldu. Ve oradaki şərtlərdən əsas biri de oydu ki, yerli Azərbaycan şirkətlərinə, Azərbaycan deyək ki, mühəndislərinə üstünlük verilsin ve bu siyaset dövlətin bu yarattığı bu deyək ki, sərfəli şərait ve eləcə də bizim hədəflərimiz get-gedə bu daha büyük qlobal layihələrdə inkişaf etmək için, iştirak etmək için özümüzü bu yönündə kökləyib ve buna çalışmaq. Evet. Hedef kitlerinizden de bahsedebilir miyiz lütfen? Yani kimlere hitap ediyorsunuz yapmış olduğunuz bu işlerle? Ben
xaricdə çox oluram. Almanya'da şirketlerle çok danışığım oldu ve hemşe bir soru bende ki neden olur ki sizde bu aile şirketleri uzun uzun dünya çapında şirketlere çıkır ve onlar bana bunu deyir ki yani aile üzülerini öncelikten biznese koşmak lazımdır ve bunu sağlamak lazımdır. Ben gördüm ki bu doğru bir siyaset olar. Çok güzel işlere imza atıyorsunuz. Hepsini de bir anlattınız. Yavaş yavaş da sonuna geliyoruz röportajımızın. Eklemek istediğiniz, eksik gördüğünüz herhangi bir şey var mı? Son olarak neler söylemek istersiniz? Ben isterdim bunu bir Azerbaycan sahipkarı olarak bunu bildirim ki, yani bu şirketlerin, bugünkü Azerbaycan şirketlerinin inkişaf etmesinde devletin çok büyük rolü var. Yani devlet gayri neft sektörünün sahipkarlarının inkişafı için hakikaten son dönemlerde çok böyle düzgün siyaset yürütür ki kişi şirketler, Azerbaycan şirketleri öz biznesini genişlenir. Bir örnek söyleyeyim. Məsələn, 10 il bundan öncə biz bu yoxlayıcıların əlindən gözümüzü aça bilmirdik. Yəni, çox vaxt zaman sərf edirdik ki, öz günahımızın olmasını bu yoxlayıcılara sübut edək və öz biznesimizdən yəni bizim indi prezidentimiz 5 il müddətinə sahibkarlıq subyektlərində yoxlama aparılmasını qadağan etdi. Yalnız vergi yoxlaması apara bilər. Biz bir rahat nəfəs almaq imkanı etdik. Öz biznesimizə konsentrasiya olmaq imkanı etdik. Və bu bir nümunə seçdim. Bu bir nümunələr Azərbaycanda çox. Yəni bugün Azərbaycan dövlətinin siyasəti ona gedir ki, özəl sektor, sahibkarlar inkişaf edib öz biznesini qura bilsin. Və təbii ki, biz sahibkarlar da bu əlverişli mühitdən yararlanıb, əgər burada bu şəraiti buraxmaq heç düzgün də deyil, bundan yararlanıb təbii ki, inkişaf etmək və biznesini genişləndirmək lazımdır. Peki. Çox təşəkkür ediyoruz Şahin Bey, bizlərə vaxt ayırdığınız üçün. Təşəkkür edirəm. Mən də Azərbaycanın Sumqayıt şəhərində Qartal Tikinti firmasından TV8 izləyicilərinə salamlayıram. Sizlərə də iyi yayımları diləyirəm. Sevgili izleyiciler, Azerbaycan'ın Sumqayıt şehrinden seslendik sizlere. Bir kez de sizlerin huzurundan Kartal firması direktörümüz Şahin Bey'e çok teşekkür ediyoruz.